Salam, bugün size vahid hesabatı necə vermək lazımdır onu göstereceğim. Vergilər Nazirinin saytına daxil olur etaxsis.gov.az. Vahid bəyannamə dedikdə nə nəzərdə tutur, hansı hesabatlar daxildir bunun içine? İşsizlik, icbari tibbi sığorta və DSNP-yə verilən hesabatlar. Biz fərdi sahibkara hal-hazırda boş hesabat verməyi göstereceğim. Diğer hesabatların növlərini ise, gələcəkdə məsələn ƏDV hesabatının boş verilməsi, gəlir vergisi, sadələşmiş vergisinin boş verilməsini ise göstərəcəm. Əgər boş vermirsinizsə, onda məsləhət sizə hər hansı bir mütəxəssisə və yaxud da bizlərə müraciət edə bilərsiniz. Mobil nömrəmizi aşağıda qeyd edəcəyik. Kod parolu daxil edildikdən sonra və yaxud da sən imza ilə daxil olduqdan sonra muzlu işlə vahid bəyannamə var. Tam adını oxumuram. Daxil oluruq. Burada Mix Consulting şirkəti bizim şirkət və Nəbi Yavazır fərdi sahibkar kimi fəaliyyət göstərir. Göndərdiklərim için de hal-hazırda cari borc verdiyimə görə sizə üçüncü rübd dəqiqləşmişi göndərəcəm. Qəbul edilmişdir. Daxil oluruq yeni bəyannamə. Baxın, cari yox, seçirik dəqiqləşdirilmiş. Çünki üçüncü rübdür, ama siz cari seçersiniz ilk defa verirsinizsə. Bildirişin nömrəsini soruşur. Üçüncü rübün bildirişini göstereyim. Bu dəqiqli həm sizə dəqiqləşmiş də göstereyim avtomatik olarak. Bildirişin nömrəsini göndərdiklərim içindən götürək. Sənədin nömrəsindən götürürük. Üçüncü rübdür, bəli, arayış hesabatı. Burada boş hesabat verirsinizsə, arayış hesabatı bəli seçirsiniz. Xeyir verirsəz, digər sahələri doldurmalısınız. Digər sahələr üzrə məşğul olan baş işlər üzrədir, MDS üzrə. Yəni, belə deyək, icbari tibbi sığorta üzrə 22'dir. Pensiya fondu üzrə 0730'dur. Vergi üzrə isə burada sizin gördüyünüz işlerdir. Biz de müasibatı xüsusiyyatı olduğuna göre hal-hazırda müasibatı xüsusiyyatını qeyd etmişik. Növbəti bölümə daxil oluruq. Boş hesabat olduğuna göre qeydə alır vurursuz. Qeydə alındı. Və avtomatik olarak qaralamaya düşür ve yoxla düyməsini vursaq hesabat getmiş olacaq. Biz sadəcə hesabat göndərildiyinə göre hal-hazırda dəqiqləşdirilmiş hesabatı göndərmiş, ləğv edirik. Göndərdikdən sonra hesabat sizin borclarınıza nə tərəf baxmaq lazımdır, onu da sizə növbəti videomuzda qeyd edəcəm.